Assalomu alaykum saboqdoshlar. Hozir biz arab tili grammatika darsligimizning 43-chi darsini o'qiymiz. Biz bugungi darsimizda uslubu taajjub haqida so'zlaymiz. Uslubu taajjub degan nima deganda, uslubu taajjub deganimiz hayron qilish uslubi degan gap. Ya'ni biz bir hayron qoldirgan bir ishni ifodalamoqchi bo'lgan vaqtimizda qo'llanadigan uslub. Endi uslubu taajjub deganingki o'lchamlik tunishtirilishi deydi. هو اسلوب يدل على الدهشه والاستغراب اسلوب التعجب دیگنیمیز حیران قلیش و یاد سنشنی بلدیردیغان جو اسلوب دیدی یعنی یاد بیر ایشنی کورگان وقتدا و حیران قالغان وقتیمیزدا قولونیدیغان اسلوب اندی بو اسلوب التعجب قاندا بولیدی دیگنده اندی اسلوب التعجب بیر بلوکلری biz arablar قاندا قوللانغان بولسا یعنی arablar حیران قلیشدا قاندا اسلوب قوللانغان بولسا biz shubunchi qo'llanamiz. Bu xil shaklni biz simoiy deymiz. Ya'ni arablar qo'llangan shakli, muhim qilib bo'lmagan arablardan biz anglaganimiz bo'yicha qabul qildigan shaklni biz simoiy uslub shakli deymiz. Simoiy uslubu taajjub deymiz. Yana bir bo'lik uslubu taajjubba muqim o'lchim bor, qiyosi bor, ya'ni vazni bor. Biz shu qiyosga boshqa fe'llarni solish orqali hayron qilishni ifodalay olamiz. Mana bu nuqtadan uslubu taajjub turga bo'linadi. Simoiy va qiyosiy deb. Simoiy bo'lgan uslubu taajjub buni sanab bo'lmaydi. Masalan, Alloh taolaningki kayfa takfuruna billah? Alloh qanday mukofir bo'lsalar, Alloh qanday inkor qilsalar degan bu oyatda taajjub uslubi bor. Demak, biz buni qaysi xil o'lchamda desa, buning o'lchami yo'q. Alloh shunda ifodalagan, biz shuni biz buni uslubu taajjub deymiz, ya'ni simoiy shaklda qabul qilamiz. Ya lahu min shuja nima degan batur, nima degan qaysar. Ya lahu min shujo' degan bu arablardan biz taajjub shaklida anladik, bizmi shu bo'yicha qabul qilamiz. Demak, bu xil o'lchamga boshqa birini qiyos qilolmaymiz. Qiyos qilolmaymiz. Endi uslubu taajjubning ikkinchi xil turi qiyosiy bo'lgan, ya'ni biz qiyos qila oladigan o'lchim bo'lgan turi. U qaysi deganda, birinchisi ma af'alahu. Ma af'alahu degan bu o'lcham qiyosiy bo'lgan o'lcham. Biz mush o'lchamda xolgan fe'llarni aytish orqali hayron qilishni ifodalay olamiz. Masalan, ma ajmalal qamar oy nima degan chiroyli, ma ajmalas sayyara mashina nima degan chiroyli, ma akbarash shams kun nima degan cho'ng. Demak, o'zimiz xolgan fe'llardan mush xil o'lchamga aytib cho' uslubi taajjub ifodalay olamiz. İkinci xil qiyosiy bo'lgan o'lchimi af'il bih. Demak, biz hayron qilishni ifodalamoqchi bo'lgan fe'lni af'il bih degan fe'lga aytish orqali, af'il bih degan o'lchamga aytish orqali hayron qilishni, ya'ni taajjubni ifodalay olamiz. Masalan, ajmil bil qamar. Oy nima degan chiroyli deganga o'xshaydi. Ajmil bis sayyara. Mashina nima degan chiroyli deganga o'xshaydi. Demak, mana bu ikki o'lcham uslubu taajjubning qiyosiy bo'lgan o'lchami. Bu ikki o'lchamga xolagan fe'llarni aytib uslubu taajjub chiqaramiz. Endi bu ikki xil o'lchamga arab tilidagi hamma fe'llarni qo'yg'ili bo'lamdi, hamma fe'llarni mushu xil o'lchamga sab turib uslubu taajjub chiqaqili bo'lamdi desa, uslubu taajjub chiqarishning o'ziga chuchuq sharti bor. Xolagan hamma fe'llarni chiqaqili bo'lmaydi. Unda bo'lsa, bu uslubu taajjub qiyosiy bo'lgan uslubu taajjub chiqarishningki shartlari qaysi? Deydi shurutuhu onun shartlari va la yubniyan illa mimma yubna minhu af'al at-tafdil qurilmaydi faqat uningdan af'al at-tafdil qurilgan narsadan quriladi deydi. Demak, ismu at-tafdil chiqog'ili bo'lgan fe'ldan uslubi taajjub chiqog'ili bo'ladi. Ismu at-tafdil chiqog'ili bo'lmagan fe'ldan uslubi taajjub chiqog'ili bo'lmaydi. Ismu at-tafdilni qanday fe'ldan chiqog'ili bo'ldi desa, biz ismu at-tafdilni so'zlaganda buning shartlarini so'zlaymiz. Ya'ni 3 harflik tam, ya'ni to'tarafdan chiqarilmaydi. Tam naqsdan chiqarilmaydi. Mutasarrif jamiddan chiqarilmaydi. Masalan, laysdan chiqarilmaydi. Tafvidni, ya'ni silishtirishni qabul qiladigan, rangni bildirmaydigan va rangni bildirmaydigan va ibni bildirmaydigan, tashqizni bildirmaydigan fe'llarni nima chiqadi? Ismu at-tafdil chiqadi. Mana bu shartlarning o'zi uslubu taajjub uchun tatbiq qilinadi. Nima uchun? Chunki
Bunun keyini kegen mə əf'ale degen fiilinin özümü nemu? İsmut tafdil. İsmut tafdil. Şunun üçün İsmut tafdil okuyalgan fiillacı bunun qoma koyuludur. Deydu وَلَا يُبْنَيَنْ إِلَّا مِمَّا يُبْنَى مِنْهُ أَفْعَلُ التَّفْدِيلِ أَفْعَلُ التَّفْدِيلِ çıxırılgan nəsidin qanaqlıdır, çıxırılıdır. Onda olsa, bu şərtləgi düşməgən pilladın biz dəhşət, yəni heyran qırışını ihbat etməkdə olsa, qanda ihbat etləyəməyiz deyəndə وَيُتَوَصَّلُ فِي الْمُمْتَنِعْ بِمِثْلِ مَا أَشَدْ وَأَشْدِدْ بِهِ Əmdi, vasit qollunudu filmumtəniyə, çəkləngəllərdə, yəni şu şərtləgi düşməgəllərdə مَا أَشَدْ وَأَشْدِدْ بِهِ deyəndən oxşilirlərlən qollundu, yəni vasit qollundu deyək. Demək çox nə? Biz yuxarıda İsmut tafdilininki çıxırış şərtlərini sözləgən. Şu şərtləgi düşməgən fiillərin İsmut tafdilini çıxamaqçı olsaq, مَا أَشَدْ Şundaq o, مَا أَكْتَرَ deyəngə oxşuqan, mübalığını bildirudugan fiildin çıxırıb boğandıyın ki, biz İsmut tafdil qılmaqçı olan fiilinin çoğu məsdirinə kelimeyiz deyən. Məsələn, أَشَدُ إِيمَانًا أَشَدُ سَوَادًا deyəngə oxşuqan. Üslubu təacımı dəl üzüşü. Biz yuqarı söz deyən şərtlərə düşməgən fiillərin üslubu təacıb çıxamaqçı olsaq, مَا أَشَدْ وَأَشْدِدْ بِهِ deyən bu iki xil qurulmanın faydını turub, onun ikinci çox üslubu təacibini çıxırmız. Və ya təvassalu deyən gəb yitilidu, vasit qollanıdu, mümtəni ata, مَا أَشَدْ وَأَشْدِدْ بِهِ biz oxşaşdırılır. Yəni, müşünün qoxşuqan, mübaliqin ifadələydiğən pilladın مَا أَفْعَلْ أَفْعَلْ بِهِ deyən ölçümün əkib turub, onun deyinki, biz heyran qalmaqçı, heyran qılışını ifadə etməkçi boğan pillanı əkib, üslubu təacibini çıxırmız. Kəmə əraqda fi ismut tafdil. Biz ismut tafdildə bunu mu sözləyək? Əmdə üslubu təacib qala qədər boğan müşahidə, məzmun müşahidə ayaqlaşdı. Əmdə biz ikinci məzmun, bugünkü dərsimizdəki ikinci məzmun boğan maxtaş və sükəş fiilləri haqqı toxtulmuş. Maxtaş və sükəş fiillər. Əmdə ərəb dildə bir adamın maxtamaqçı olsa və sökməkçı olsa özünə xas nəmələri var, fiilləri var. Bu maxtaş və sükəş fiilləri deyən nə deməkdə? Huwa ma'budi ali insha'i madhin aw tanwin. O maxtaş, yəni mədhiləş və ya sükəşni peyda qilish üçün quyulğan fiil. Ma deyən nəsə deyən gəp yəni fiil. Demək, maxtaşni və sükəşni ifadə etmək üçün quyulğan sözünü biz nə deyimiz? Fi'lul madhi deyimiz. Əndi maxtaşın mı fiili var mı? Qanç fiili var maxtaşın yəni desə, maxtaşın ərəb dilində 2 fiili var. Əndi bəlkə maxtaşın fiili deyən gəp ərəb dilində başqa sözlə arxalı maxtaşı buldu. Maxtaş xas boğan fiil deməkçi bədə. Maxtaşdan başqa işlətkili bolmaydığan, maxtaşqa xas boğan fiil deməkçə, maxtaşın 2 dənə fiili var. Birincisi ni'mə. Ni'mə. Əcəb yaxşı, nimidigən yaxşı deyilən mənalar var. Məsələn, ni'mər rəculu zeydun. Zeyd nimidigən yaxşı adam. İkincisi habbədə. Bu nimidigən yaxşı, əcəb yaxşı deyilən mənası var. Məsələn, habbədə zeydun. Zeyd nimidigən yaxşı. Demək bu ni'mə və habbədə maxtaşqa xas deyil. Əndi bunun cümlə qurulmasındakı sözlərə qandaq tərkib birimiz, qandaq i'rab birimiz deyəndə ni'mə fi'il. Ər-rəculu fa'il. Zeydun çu məxsus bil mədhi. Maxtaşqa xas boğan isim deyiz. Demək maxtaş fi'linin yəki sökəş fi'linin keyindən əlif lamlı qism gələn bolsa bu isimin buludu fa'il buludu. Ni'mə ər-rəculda ər-rəculun buludu fa'il buludu. Zeydun çu məxsus bil mədhi. Onda olsa habbəzə də çox, habbəzənin keyindən əliflamı qısım kəlməkdə odursə, habbəzə zeydun deyən bu cümlədə habbə maxtaş fiili. Zə faili, zeydun çox məxsus bilmədəxi olur. Bu işkisinin tərkib oxşamaydı. Mana bu ni'mə habbəzə maxtaş fiilləri. Həm də sükəşki xas boğan, sükəşin fiilləri çox odursə, əzzəm ləhu fiilən, sükəş onun iki fiili var. Birisi bi'sə. Bi'sə. Nimi degen yaman, həcəb yaman degen gəp, bu fəqat sökəş kılan çox xas fiil. Məsələn, bi'sə rəculu zeydun. Zeyd nimi degen yaman adam? İkincisi sa'ə. Sa'ə. Sa'ə bunu bək yaman, bək eski degen gəp. Məsələn, sa'ə rəculu zeydun. Zeyd nimi degen yaman buldu? Bunun tərkibini oxşaşla
bi'se fi'il keyindin elif lamlıq gəlgən söz fa'ili zeydüncü məxsus bi'zəmmi. Sökəşkə maqtaş bu, xas boğan isim deyiz. Sökəşkə xas boğan isim. Əmdi bu pillanın fa'ilininki qaydisi məşu. Deydu, əhkəmü fa'ilu hədihil əfəal. Bu pillanın fa'ilinin əhkəmi ni'mə, bi'se, sa'ə. Bu üç pillanın fa'ili İsmul muarrab billam elif lam bilen iniqlab kelgen isim, yani bu pilin keyindin elif lam bilen kelgen isim onun payını buldu dedi. Demek ni'menin bi'sinin sa'nın ki keyindin kelgen elif lamlı kısmını misuldukken payını buldu. Ya ki mudaf ilal muarrab billam. Ya ki keyindin kelgen söz elif lamlı kemisi mu? Ama elif lamlı sözü muzab boğan bolsa yeni payını bulalaydı. Dedi mudafun ilal muarraf billam elif lamlıq sözge muzab boğan söz. Məsələn ni'ma gulamur reculi zeydi. Desək veya ni'ma fiil gulamın çu paili. Veya da gulamın elif lamlıq ar-reculu digən sözü çu muzab oldu. Zeydun çu məxsus bil mədhi. Ar-reculu mudafun ili. Onda habbezanın çu desə habbezanın onun paili və deydi. Məsələn, habbəzə zeydun desək, zeyd nimi digər yaxşı? Yəni ki, habbə fiil və faili zeydun ki, məxsus bilmədir. Həmdi bu kəltürgən misallarımızdan həmisdə bu maqtaş və sökəş fiillərinin faili qanda buldu, aşqar isim buldu. Bunun faili damir obqasçı desə, deydu, qədiyəkunu failuhu mudmiran. Bəzidə bunun faili damir oludu. Yəni, tigidi ki, yüşürün damirisi onun nimisi oldu, faili oldu. Bu vaqtda və yəcib ay yekuna temizuhu nekira mansuba. Bu vaqtda bunun keyindin kəgini temiz olub nekira zivar oxuladı. Keyindin kəgini əlif lamsız, yəni nekira temizlik kasasından çox zivar oxuladı. Ya ki maulen buludu. O ni'menin ki failə damir olğan vaqtda onun keyindin kəgini temizi maulen buludu. Məsələn ni'ma raculan zeydun. Dedik ki ni'ma maqtaş deyil. Rəculən çö, təmiz. Ni'mənin faili qəni, digidi ki, yüşürün huvə digən damırısı faili oldu. Keyinlik əgən rəculən, nəkir halətdə təmizlik qəsəsən zivar oldu. Zeydun, məxsus bilmədhəy. Ya ki, ni'mənin faili damırıqa vaxtı da, onun keyinlik əldiqən təmiz çö, ma ulan bunu da oduduq. Fəni'imma hi, intubdu sadaqat, fəni'imma hi digən bu ayətdə ki, ni'imma digəndə ki, ni'mə, maqtaş fiili, ma çö, təmizi deyiz. Təmizi. Faili çox, ni'mənin təqidiki yüşürün damlısı. Demək, bu pillanın faili qalaqadar boğan qayıdı ilə müşahidə ayaqlaşdı. Əmdi, dəbqəşdə geçdik bir gəb, deydu, yəcuz əyyəqa qablə məxsusi həbbədə əv bə'dəhu təmiz. Əmdi, həbbədədin, həbbədənin məxsusi dinləyən gəb, yəni məxsus bilmədəxəyə oğan, Həbbəzənin məxsusudun ilgiri, ya ki, onun din kiyin, təmizlik ilişki durur. Məsələn, Həbbəzə rəculən zeydun. Bu cümlədə Həbbə fiil və ço fail. Bu fail aşkarı bolsun mu? Bunun kəyindən təmizlik ilişki doğru. Həbbəzə rəculən zeydun. Zeyd digən bu məxsusudun ilgiri, rəculən digən təmizlik ilişki doğru. Və zeydin ki, nə kəsək mi ço? Doğru. Həbbəzə zeydun rəculən. Demək, həbbədə deyəndə məxsus ilgiri, ya ki, kin, təmiz boğan nəkir isimlə kəsək çox buludur. Əmdi, ni'mə rəculu zeydun deyən qoxşan bu qurulmada ni'mə fiil ər-rəculu çox faili zeydun çox nə buldu? Məxsus bilmədəxəy. Adətdə məxsus bilmədəxəy kəm isim çox buludur. Şuna bəzdə bu məxsus bilmədəxəy boğan isim çox çıb gitudur. Deydu, وَقَدْ يُحْذَفُ الْمَخْصُوسِ اِذَا دَلَّ عَلَيْهِ دَلِيلٍ Bəzidə məxsus çüb gitudu, əgər onunqa delil dalalət qılsa. Yəni, bilinsə, onu əkəmsəq o mənə ifadələnsə, çüb gəsi çüb olubu. Məsələn, نِعْمَ الْعَبْدُ Əcəb yaxşı bəndə oldu. Kim? Xəni bir yanın məxsusu isə, çünki bu ayanın siyahı qarısaq, onun kimlikini belələyiniz. O kim o? Əyyub əleyhissalam. Yəni, نِعْمَ الْعَبْدُ Əyyub Dedi ki, Eyyub digən məxsus bilmədəxi, taşlı və sizəkmə bilin gəllik üçün bu ayətdə taşlınıb gəyəndəyiz. Demək,
Bugünkü dərsimizdəki məzmun müşahədə ayaqlaşdı. Həm də bu dərsimizdən axırıda könüklüm verilgən. Bu könüklümdən dəsləbdiki bölümdə üslubu təəccüb haqqıda məsələdirilgən. Kiyinki bölümdə maxtaş və sökəş fiilləri haqqıda tapşırıqla verilgən. Məsələn, birincisi, soğut təəccüb mənəl əfəali təliyə bisiqatdəyhil qiyasiyyətəyn. Yəni, qiyasi ikidani ölçüm var, üslubu təəccüb. Şu iki qiyasi ölçəmgi səhb durub, tüvəndiki pillani təəccüb qiləyən deyil. Baxamə səd, tosma çoğuldu. Həm de, məəfəli ölçümədə bunu qanda qılsaq, təəccüb qılsaq, nəm buludu? Məəbaxamə səd, tosma, nəmi digən çoğun, nəmi digən büyük? Əfəl bih digən ölçəmgi səhb durub, bunu təəccüb qılsaq, əbxım bissəd, tosma, nəmi digən çoğun? Yəni, tosma, üstənləri saldığın tosma. Baqan nəfəq, nəfəq tar, həm de nəfəq nəmi digən tarda bunu təəccüb şəkildə, birinci qatim məəfələ, ikinci qatim əfəl bih ölçümədə təəccübni işləyisilə. Keçi uzaq oldu, bunu unudun mu? Keçi nəmi digən uzaq digən təəccübni işləyisilə. Əndi ikinci məzmunda əərib mə təhtəhu xat fima yəlidir. Tüvəndikilərinin astığa, tüvəndiki astığa sızıq sızılığan sözün ki, tərk bir eyan deyilir. Yəni, bəyədən demək ki, oğan məqsəd, bəyədə sızıq sızılmaq qəbdu. Maxtaş və sükəş bilirini çıxırsilə. Onun deyin ki, maxtaş bilinə, ya ki, sükəş bilinə çıxırıb boğan deyin ki, onun payının sözü istilə və məxsus nüçür sözü istilə. Məsələn, ni'məs sadiqu Hüseyin. Hüseyin nəmi digən yaxşı dost isək, bunun deyək ki, maxtaş ya ki, sükəş bilə qaysi ni'mə. Bu, maxtaş bilə. Paili çox, əs-sidiqu, keyinlik əgən əriflamla qısım nəm buladdı, paili buladdı. Məxsus çox, Hüseyin. Muşu qoyuncə, maxtaş ya ki, sükəş bilə çıxırıs ilə, onun deyək ki, onun payını sözlə isə, onun deyək ki, çox, məxsus ilə bilmədəxə, ya ki, məxsus bir dəmini çox sözlə isə. Demək, səhəqlaşla, bugünkü dərsimiz müşəyədə axırlaşdı. Kilər qısaatlıq dərsimizi kuruşaydı. Assalamu alaikum.